Hüseyin can, bizdən sənə salam olsun. Və salam olsun o canlara, o ruhlara ki, özlərin sənin yolunda fəda ediblər. Şahım Hüseyin, gözlərin qadasın Allah. Şahım Hüseyin, məzarı və yol sallam. Şahım Hüseyin, qapından o kər qalla. Hüseynin halına ağla, Hüseynin halı ağlamalı haldır. O Hüseyin ki, ailəsinin gözünün qabağında şəhid elədilər. O Hüseyin ki, meydana getməyi heç kəsi tapmayandan sonra qız xanımlar baxa-baxa, uşaqlar baxa-baxa tək meydana getdi. Düşmən qoşunun içinə girdi. Ümmət onu suyun kənarında susuz başın bədənindən ayırdılar. O Hüseynin halına vuruldu təşdi əzam, çəkildi ərşə qaram. Vuruldu təşdi əzam, çəkildi ərşə qaram. Ucaldı şur nəvam, ağa imam-i zəman. Ucaldı şur nəvam, ağa imam-i zaman. Bir ömrüdə mən aşıq dərbar-ı Hüseynəm, fəxrim budu aləmdə əzadar-ı Hüseynəm. Bir nəfər fikrətməsin, dünyaya xatir gəlmişəm. Bir nəfər fikrətməsin, dünyaya xatir gəlmişəm. Kərbəla öz etdiyim imzaya xatir gəlmişəm. Kərbəla öz etdiyim imzaya xatir gəlmişəm. Həm deyirəm ona görə ki, ilahi, Hüseyni mənə tanıtdırmısan. Axır ki, tapmışam həqiqət qapısını. Sənə tərəf gələn yolun özünü tapmışam.